Salam dostlar. Sizinlə ipoterapiyə, teregresolog müşvək nəzərdə tutdu. Obsesiv kompulsiv pozuntu sindromla asarla keçən iki hissədə obsesiya, yəni bezdirici düşüncələrlə bağlılıqdan və kompulsiya, yəni bezdirici hərəkətlərə bağlılıqdan və onların növləri haqqında söhbət açmışdım. Bu hissədə isə Ev miyela oq qəpənin nə vaxt, necə yaxud nədən yaranması haqqında, onun hansı mərhələlərlə dairəvi şəkildə dövri etməsindən və bu sindromun hepaterapiyada müalicəsinin mümkünlüyündən söhbət açacam. Eyni zamanda hansı yolla bu müalicə prosesini başdırmasını asıqlayacağam. Hər kədənzə oq qəpənin yaranma dövrünü və davamlılığı ilə bağlı təcrübədə alınan rəqəmlərə baxaq. Təcübəyə görə OKP-nin üzə çıxma dövrü 10-30 yaş arasında görünür. Kişilərdə 11-17 yaş arasında, qadınlarda isə 25-35 yaş arasında adətən bu sindroma bağlı ciddi narahatlıqların pik səviyyəyə çatması müşahidə olunur. Ümumiyyətlə 65 yaşdan sonraçı dövrdə OKP ilə bağlı, deyək ki, müalicəyə müraciət edənlərin 70%-ni qadınlar təşkil edir. OKP hronik ola bilər, həm get-getə artıb şiddətlənən, yaxud da ayırır vaxtlarda epizodik olaraq eee görünən ola bilər. Olur ki, uşaqlar 7-8 yaşlarında bu simptomlarla bağlı uşaq psixiatrinə müraciətlər başlayır. Bu da var. Bəzən də OKP-ni çox oxşarlığına görə nevrozla e, bağlı olan sinir tiklələri ilə də qarışdıranlar olur. Amma tez bir vaxtda Bu da düzəlt sıxı vaidə olur ki bu okepedi yoxsa sinir tikidir. Ümumiyyətlə absesə kompulsiv pozuntu hətta uzun zoda danarsa belə bitməz. Hələ 17-ci əsrdən başlayaraq bu bildirici verdiş nevrozlər bir çox həkimlər, tibb adamları və psixoanalitiklər arasında məşğul olublar. Eyni zamanda onların hərəsini də ona görə Ə, öz altları olub ə, və bu gün müasir terminlə tanınan OKP-nin nədən yaranması ilə bağlı onların da özünün öz versiyası olub. Bizə çox tərlik getməyəcəyi, çünki bütün bunların bizim işimizə aidiyyəti yoxdur. Çünki son versiya budur ki, bu sindromun da yaranma səbəbi bütün başqa psixoloji pozuntular kimi ya şəxsin o çağ yaşlarında aldığı psixedəviyərlə bağlıdır. Ya da bu sindrom genetik olarak valdelərinin birindən ona keçə bilər. Məsulmalar apartmandakı Sofiya Gilin ailə üzvlərinin aldığı psixi zədələri xatırlasaq, sifayətdir. Çünki başqa psixi zədələr kimi OKP-nin də müalicəsi mümkündür. Bu da sifayət üçün ki, onun psixi zədələrin, yəni uşaq yaşlarında aldığı təsdiq olunmuş. Bəzi vaxtlar tibb aləbində bir çoxları OKB-nin yaranma səbəbinin şəxsin 7 yaşlarında qazanması mümkünlüyünü təsdiqləməyə çalışqındılar və yəni, deyəndə məsəl etdilər ki, bu 7 yaşlarda ortaya çıxır. Düzü belələri elə indi də az deyildi. Amma bu bir vaxtardır və əslində bu belə deyil. Çünki ayrı-ayrı yerlərdə keçirilən kognitiv və ya hipnoterapiya sessiyalarında hazırışı uğurla təcəllər əldə olur. Aydın nə oldu ki, bunun səbəbi daha çox insanın, eee və yaxud şəxsin ya 5-6 yaşına qədərki həyatında aldığı psixi zədələrlə bağlıdır, ya da bu sindrom genetik olaraq ona valideynlərindən keçir. Belə olur ki, valideynlərindən heç birində bu sindrom olmur və yaxud bu simptomlar olmur. Amma bu pisə səbəbi vermir ki, belə versiyanı deyək ki, bu fərziyənə inkar edəcək. Çünki bəzi şəxslərlə sessiyalarda problemin köçü daha keçmişə gedib çıxır və məsələlərin e, həlli orada, yəni baş tutur. Bəli, 16 səviyyədə o dövrdəki uşaqlarla işləmə, sessiyanı orada uğurla bitməsi bizə əsas verir ki, bu versiyanı çıxdıq qəbul edək. Başqa bir populyar sonda var ki, Bir çoxları təəccüblə soruşur ki, niyə bu evillər yox idi? Necə oldu ki, sonra da mənim 20 yaşımda, cavan yaşımda deyək ki, yarandı, ortaya çıxdı. Ümumiyyətlə bütün psixi zədələrin yarandığı andan etibarən öz yaşam dövrü başlayır. Sizə də haid olsun deyə belə bir misal çəkim. Nə vaxt təsadüfən torpağa düşən bir toxum, bir tum Ə, uzun müddət bizim üçün görünməz olur. Elədir. Onun torpaq altından üzəri baş qaldırması üçün, görünməsi üçün adəsi bir mövsüm lazımdır. Bəzi növdə toxumlar isə üzə çıxmaq azdır. Onun böyüyüb, biraz boy atması, uzanıb görünməsi lazımdır. 3-cü növünə isə ə, başqa bir mövsümdə, yəni növbəti mövsümdə çıxəlməsi lazımdır. Bir şey biz ona daha aydan görəyik. 1-ci toxumaya Yalnız bir nəsin məfsumluğundan sonra mütləq bağ gətirmək lazımdır ki, özünün nə olduğunu göstərsin. Və bir-birindən bu cür fərqlənən bütün bu proseslərə də aid bir məsələdir ki, zaman gərəkdir. Odur ki, bir çox e, psixosomatik sindromların qalıb-qalıb yetkin yaşlarda ortaya çıxma məsələsi müxtəlif cür izah oluna bilər. Bu sindrom bu şahsdə əslində həmişə var idi sadəcə arxada qalan vəziyyətdə psixikonu içəri və yaxud da aşağısı qıb saxlamışdı və onun pik səviyyəsinə görə girdi. Yaxud da bu sindrom əvvəl də var idi. Sadəcə bu şəxsin həyatında vəziyyət həmin o dediyimiz səviyyətə çatanda o müraciət eləməli oldu. Yəni bu gündə danışdığımız kritik vəziyyətlə bağlı bu şəxsin psixikası sahibinin uzun illərdən bu yana İsərdə keçirdiyi həmin o hissi həmən tanıyıb qabağa çıxdı və bu dəfədə avtomatik olaraq öz sahibinə yardım etmə istəyir. İstədiyi anda bu mexanizm işə düşür. Yəni OQP-nin dövrəyəsi işə başlayır. Belə bir metafor. Təsəvvür edin ki, tutalım pas tutmuş, kif bağlanmış bir mexanizm əvvəllər çox zəif və passiv işləyidisə İndi yaranan bu kritik hadisəyə elə bil ona yağ vurdular. Bilmirəm mənim bu metaforamsa aid mənaldı ya yox. Yəni bu gün baş verən və ya davam edən hansısa hadisənin, bu faktın artıq çoxdan şur altında olan proqramla üstsə düşməsi baş verdi. Yaxud da bu iki oxşar hadisənin demək olar ki üst-üstə düşməsi baş verdi. E, Tanış istinad Ya etciranan tanış istiq bu mexanizmi işə saldı. Əslində bu proses bütün psixosomatik sindromlara, eee, aid etmir ular. Buna görə də bu sindromlar insanın yetkin yaşlarında öz-özünə yarana bilməz. Çünki biz əsas səxicə dəradlarımızı uşaq yaşlarımızda qazanırdıq. Yetkin yaşımızda isə biz artıq bir çox E, belə hadisələri qarşı सामनाğa hazırıq. Qorxu ilə, qəzəblə, kədərlə, inziliylə, vəsait emosiyalarla bağlı ortaya çıxan narahatlığı, vəsfəsləni, diskomfortu, nədənsə iyrənməyi qarşılayıb sonra da yola sala bilərik. Yəni bizim buna artıq e, müəyyən dərəcədə həyat təcrübəmiz var ki, buna hazır olaq. Hətta bu hadisələdə gözlərimiz olsa belə. Bu bizim körpə yaşımız idi ki, 4-5 yaşında heçə anl안mırdıq. Həyatı öyrənməyə başlayırdıq. Ona görə də indi bu qədər təcrübə bazası ilə sizin OKP-nin simptomlarını qazanmağınız mümkün deyil. Siz sadəcə bir anlığa nədənsə irəliyib və yaxud kiməsə bağlı nəyə görəsə narahatlı olub və ya həyəcan keçirib və sonra unudub yaşamağa davam edəcəksiniz. Odur ki, OKP-lə bağlı səbəb bir proqramma kimi artıq sizin kompüterinizə, yəni şuraltı zehrinizə nə vaxtsa yazılıb Diqqətli olun, oqep özü yox. Hansısa bir hadisə, ondan doğan emosiya, ondan doğan bir his, hansısa instinkt, hansısa verilən qərar, hansısa nəticə, bir səbəb. Ona görə bəzən mütəxəssislər sessiyalarda, şəffaflıqla görüşəndə deyirlər ki, "Danışıram, necə oldu ki, irəldin?" ə indi yumjazı və indi aceta po hissə, irancı qorxu nu heyecanı və s. çıxar da ordan, nə bilim, gət bulvara, addənizə, qaydə və və s. Mən araşdırma siyasətlərində eşitdirəm deyirəm. Yəni bu belə işləmir əzizlərim. Burda proses tam başqa cürdü. Ə, bu mexanizm ayrı yolla işləyir. Bəli, sol otelə çıxar belə ki bəs belə halda OKP-nin irsi olaraq e, ötrülmə halları necə olur və yaxud bu necə izah etmirələr. Bununla bağlı indi qısa olaraq bir çəkmə deyim ki, bu məqam istiqanlı qalmasın, amma söz verirəm ki, bir çox psixosomatik sindromların irsi olaraq ötrülmə mövzusu ilə bağlı başqa bir vaxt ətrafı danışılacaq. Bu çox uzun və maraqlı mövzudur tutecəyəm ki əsas mövzudan OKP-nin nəziyəanmasından uzaq düşməyəyə. Sadəcə irisi olaraq ötürülmə ilə bağlı qısa olaraq deyərlərəm ki, unutmayın ki biz dünyaya gələndə at bizim beynimizdə, şuraaltı zehnimizdə, yaddaşımızda bir sortla hardasa o da əzlətlarımızın müəyyən izləri var idi. Ə Bu akta onun yeri aktə müxtəlif fərzələr var. Bu bizə vacib deyil. Əsas odur ki, bu orada var. İrsi ötürülmə dediyimiz səyyəpati edən bu izləri nəsildən nəslə ötürülən, eee, ötürən bir proqramlar var. O proqramlar bunları idarə edir. Və məqamında da o bunu üzə çıxarır. Yəni şur altında istər irisi olan ötmələr, istərsə də uşaq yaşlarınızda OQP ilə bağlı qazandığınız hansısa hadisə var ki, indiki 7 yaşınızda həyatınızda bu kimi təhlükə yarananda psixikanız bunu hiss edib dərhal iminə çox yaşı olan amma bu güncü OQP-ni onun rahatlığını önə verir, sizi qoruyur amma unutmayın bu na rahatlığa yaşı çoxdur indi yaranmadı. Yəni onun işi sahibini qorunmaqdır. Bir vaxt onu bunu öyrədiblər. Onu belə təqamlışdırıblar. Hansı üsulla onun səslə fərqi yoxdur. Vəse deyil ki, nə vaxtsa siz uşaq yaşlarınızda elə bu kimi problem yaşanmısız. Yaxud hansısa ə, əcdadınız o vaxt eminnələ bu kimi problemi yaşayıb. Xeyr Yəni hər dəfə bu o deməyil ki, eyni ilə bu hərəkətlər, bu bezdirici hərəkətlər, təkrarlamalar o vaxtdan bu günə gəlir. Xeyr. Əgər başa düşmədiyinizsə, baş gündəmacəyə yoxdur. Bunun ə, sizin indiki işlə sevilməyə dinəldiniz vaxtda perevalet etməyə lüzum yoxdur. Necə ki, hər hansısa əməliyyatdan əvvəl cərrah sizə detaylı başa çaalır ki, nəyi necəçə kimi götürəcək, onun yerinə nə artırılacaq, nəyi, nə ilə tikəcək və s. və illə xidə. Səhsialarda hadisələr üzərində işləyəndə bu prosesi özünüz görəcəksiniz. Yenə yəni, anlamaq mənasında deyirəm. Səhsialarsa nə qədər maraqlı keçsə də, bir çox hallarda ağrılı keçə bilər. Amma hər halda Bu günki vəziyyətinizdən ağır olmayaçar. Həm də siz şuurunuz bilirsiniz ki, bu yol kurtuluşa gedir. Bu sizin həyatınız və sizin taleyinizdir. Ta ki yarı yoldan qaytmayasınız. Bu sindrom sizdən evladlarınıza və nəvələrinizə ötürülməsin. Mən heç kimi qorxutmaq fikrində deyiləm. Hər şey artıq göz qabağındadır. Ona görə müxtəlif psixizədlərlə bağlı OKP daşıyıcıları elə-belə bu, bu sayıda olmazdı. Niyə bu sindrom dermatomala səalıb bitib qutarmır? Niyə bu davam edir? Yeri gəlmişsən. Gəlin OKP-nin dövriyyəsini aydınca göstərən rəsmlə bir də qayıdaq. Bu təkcə OKP-dən əziyyət çəkənlər üçün yox, əsasən mütəxəssislərə açıldı. Baxın, burada demosların doğruluğu üç cəz göstərilib. Tutulduğuna görəsa cinayətləndirilən uşaqda yarana cinayəti Hansısə əməlinə görə utandırılma situasiyasında yaranan utanç hissi və hansısə və yaxud nə vaxtsa vəziyyətə görə ümidsiz, köməksiz qalan e, deyək ki, bu köməyi, bu köməksizlikdən yaranan zəiflik hissi. Bunların yerində əslində başqa hissədə ola bilərdi. Vacib bilir ki, iminin bu hissləri olsun. Hər birimizin həyatı öz təəliyi var. Nəysə. Şur oldu zehnimizdə bu hisslərlə bağlı, amma OKP-ni daşıyan hansısa bir bağlılıq var bağçalıq bu hisslərin yarandığı hadisəyə bənzər hadisə yarananda, yəni 7 yaşınızda o anda bu şəxsdə özü haqqında və ata-anaçlar haqqında, dünya haqqında qəşəngəlməz fikirlər baş qaldırmışdı, qaralara yaranmışdı. Bunlar da çox tez vaxtda onda beldirici düşüncələr yaradır. Bir müddət bu proses onda gənciliklə, həyatla, narahatlıq və diskomfortla müşayiət olunur. Baş sonra o buna dözə bilmir və bunlardan özünü yayındırmaq üçün və ya bunlardan qurtulmaq üçün müxtalif bezdirici hərəkətləri yerinə yetirməyə başlayır. Bu ritual hərəkətlər həm onun özünü, həm də ətrafdakı adamları bezdirir, yorur. Onlara həm psixoloji, həm mənəvi, həm də maddi baxımdan ziyan vurur. Əlbəttə ən böyük ziyan onun özünə dəyər. Və bir nə odur ki Bir çoxları onu başa düşə bilmir. Bel müddət davam edən bu ritual hərəkətlərdən yorulduqdan sonra o ya özünə söz verir ki, daha bəsdir, belə düşünməyəcəm və s. ya da hansısa yolla qısa bir müddətə özünə qapılıb istirahət etmək şansı əldə edir. Əlbəttə, əgər bunu istirahət demək olarsa, deyək ki, istirahət edir. Və sonra yenidə ya kiminsə seçittiyi incə sözə görə ya kiminsə etdiyi hansısa hərəkətə görə la belə deyək ki gördüyü yuxuya görə ya da özü üçün deyək ki nəsə qurdalayıb bir hədəf, bir obyekt atır ki ona qarşı yeni neqativ his yaratsın və yaradır da. Və bununla da növbəti dövrə yaşa düşür. Hər şey yenidən başlayır. Sonuna görə mənim bu proses ə onun nə halı olacaq, onu zaman göstərəcək. Və dediyim kimi bu antraq, bu fasilə bir müddət ola bilər. Amma bu müvəqqətidir. Və təəssüf ki, burada heç nə öz-özünə ötüb keçmir. Bunu əmin ola bilərsiz. Odur ki, bu dövrdə, bu prosesdə bu şəxsdə aparılan hansısa psixoloji məsləhətlər, dəflərlə, deyək ki, başa salmalar, öyüd nəsətlər, məntiqli anlatmalar, nə bilim, molla dua, cildax, məktəbə sooxalara ziyarətlər. Ona bu düşüncələrdən ayırabilməz. Bu mümkün deyil. Eyni zamanda əvvəl dediyim antidepresantda hansı dərmanlar nəyə heç bir fayda vermir. Əksinə vəziyi daha da gərginləşdirir. Bunu artıq siz müşahidə etmişsiniz. Nə də dava-dalar, ciddi cəzalar bu yerdə çalacaq elmir. Çünki bu onun özünə asıldır. Bəzən çox hallarda vəziyyət o qədər təzirləmaz olur ki, bu şəxslərlə bir evdə yaşamaq mümkün olmur və ailələr dağılma hal ilə üzədurur. Bəzən uşaqlarının bu sindromu üzündən nevroz olurlar. Bular dəfələrlə görüşlərdə əlaqesiz bir çox xanimlərdən ə şiddətli hallardı. Əgər əzləriniz arasında o köpədən əzi çəkənlər varsa, düşünməyin ki Bu o şəxsin sizin də apardığı hansızsa prinsipidir və yaxud inancçılığından e, yaranan hansısa bəhrədir. Qısa təyin bu ən çox xanımların tələyə düşən sindromdur. Onların belə vəziyyətində bəylərimiz onlara qışmaq əvəzinə, onların üstünə getmək əvəzinə insan şuurunun sonsuz bir kainat olduğunu qəbul etməlidir. İnsan psixikasının mürəkkəb funksiyalı olduğunu qəbul etməlidirlər. Və unutmayın ki, bizim heç birimiz hansısa psixosomatik sindromlardan sığortaq olmamışıq. Bəli. Yalnız bir qısa və ya qəd uzun çəkən istirahətlərlə, müxtəlif preparatlarla və sər üsullarla aptiz kompulsiv pozuntuda bir dəfəlik azad olmaq mümkün deyil. İkinci hissədə dediyim kimi, burada əziyyət çəkən ruhdur. Ona görə də burada emosiyalarla və hisslərlə işləmələ oluruq. Sessiyalarda bütün işlər bu hadisələrin bir vaxtlar yaratdığı emosiyalarla və yaxud onlardan doğan hisslərin üzərində qurulur. Burada yaranan instinktlə verilən qərarlarla ə, onun gəldiyi nəticələrlə, köhnə və yeni inanclarla sessiyalar keçir. Bəli, ipoterapiya da və kognitiv terapiya da Absitesə kompozitor pozunto uğurlar müəllizi olunur. Amma başqa bir sual odur ki, siz bu ona qədər hazırsınız. Səsələrin sayı çox da olmasa hadisələrin, situasiyaların bəlliyinə görə müxtəlif ola bilər. Bir çox hallarda dərin transa belə ehtiyac olmur. Şükür altı zehninizə başa düşmək vaxta çatır əzizlərim. Gəlin birlikdə baxaq görək Bunun səbəbi nədir ki, bu günə qədər obsesiv kompulsiv pozğunluqdan əziyyət çəkməyə davam edirsiniz. Kimdir terapeutlar, hansı addı ilə bağlıdır bu psixiatrlar? Təkcə bütün bunların şahidi olmaq üçün yox, OKP-dən bir dəfəlik qurtulmaq istəyirsinizsə, kiminsə xahişi ilə, tək dilliyə və ya onun məcburiyyəti ilə yox, özünüz səmimi olaraq buna qoşulmaq istəyirsinizsə, öncə individual onlayn araşdırma səhifəsinə gəlin sizinlə təbii çat görüşək və hər şeyi aydınlaşdırıq. Əgər bu günə qədər bu kimi absürd düşüncələrin və məcburi hərəkətlərin öz-özünə keçib getməsinin mümkünlüyünü dərk etmişsinizsə, bu düşüncələrlə bağlı zənciri qırmağ vaxtıdır. Genetik olaraq tarix uzun illər geriyə gedib çıxsa belə, o düyünü tapıb elə orada da açmalısınız. Nə qədər nəhəng olsa belə Bu çağıbız qalaxsının təməlini qoymaq vaxtıdır. Bütün bu işləri sizinlə birlikdə ipoterapiyasılarında həyata keçirəcək. Obsessiv kompulsiv pozuntu çərçivəsində keçən bu həyatınızı bir an içində belə inanılmaz dərəcədə dəyişə bilərsiniz. Dəyişmə tələsi.